Uşaqlıqda qələmdən əvvəl fırçanı tanımışdım. Mən rənglərlə danışırdım. Kağızın üzərində susqun dağlar çəkirdim. Bəlkə də o dağlar səssiz idi. Çünki içim danışırdı. Kimdənsə yox, özümlə danışmaq üçün. Nənəmin nağıllarında ilk şeirlər də olurdu. Anlamadan axıb gedirdi misralar kimi gözlərimdə. Həyat bəzən sənə istədiyini yox, ehtiyac duyduğunu verir. Rəsm yox. Rəssam ola bilmədim. Amma hər misra bir rəsm oldu sonra. Sözlərlə çəkdim ürəyimin şəkillərini. Mən nə vaxt kağız götürsəm, bir uşaq əlini fırçaya uzadır içimdə. Amma indi o fırçanın rəngi sözün özüdür. Şair, yazıcı, tərcüməçi Əliyar Ələsgər 1951-ci ilin dekabr ayının 1-də Azərbaycan Respublikası Xaçmaz rayonunun Nərəcan kəndində anadan olmuşdur. Orta məktəbi bitirdikdən sonra 1969-1972-ci illərdə Azərbaycan Xalq Təsərrüfatı İnstitutunun Maliyyə, Kredit və Xalq Yaradıcılığı Universitetinin Ədəbiyyat və İncəsənət fakültəsini bitirmişdi. İllər keçəcək, Xaçmazın Nərəcan kəndində dünyaya gələn bir uşaq illər sonra Azərbaycan ədəbiyyatından dünya ədəbiyyatına keçid etmiş, tanınmış simalardan birinə çevriləcəkdi. Mən 51-ci il 1 dekabrında Nərəcan kəndində anadan olmuşam. Atam traktor briqadiri olub, qabaq ertəyə istəyirdilər, orada işləyib. Anam da evdar qadın olub. 11 uşaq olmuşuq, 3 qardaş, 8 bacı, böyük ailə olub. Sonradakı babam repressiya qurbanı olub. O da nə əlaqəli olub, onu da mən qısa deyim. Deməli, o vaxt o mart qırğınları vaxtı ermənilər gəlib bizim kəndə də girib, hətta bir-iki binanı da yandırıblar. Sonra babam o vaxtı yüzbaşı olub. O öz dəstəsi ilə ermənilərə qarşı döyüşüb. Əliyar Ələsgərin sənət yolunun başlanğıcı da məhz ailə mühitindən doğmuşdu. O deyir ki, şeirə marağının yaranmasında nənəsinin, valideynlərinin və müəllimlərinin böyük rolu olub. Onlar onun duyğularını oyadan ilk insanlardı. Kiçik yaşlarında rəssamlığa həvəsi olub və şəkillər çəkməyə başlayıb. Lakin iş elə gətirib ki, rəssamlıq məktəbinə yox, Xalq Təsərrüfatı İnstitutuna imtahan verməli olur. 1970-ci illərdən başlayaraq şeirlər yazmağa başlayıb. Ümid adlı ilk şeiri 1974-cü ildə Dostluq qəzetində çap olunmuşdu.
2001-2003-cü illərdə Ulduzlar Ədəbi Məclisinə rəhbərlik etmişdi. Ümidim naziləndə, təbəssüm acı-acı gözlərimdə güləndə, arzular yol azanda, kədər biri ömrümə, biri qəbir qazanda oxumaq istəyirəm. Nəğmənin qanadında dağılsın dərdim, qəmim, nəğmələr köməyimə çağırılmamış gələnim, ilk ümid, son təsəllim. Bir şıltar məhəbbətdən yadda payız qalanda, ürək yalqız qalanda, bir talihsiz qayğın, bir dəniz həsrəti ilə, könlün sınıb səsi ilə oxumaq istəyir. Hazırda həm də dil kurslarında İngilis, Rus və Alman dillərinin tədrisi ilə məşğuldur. He was born on December 1, 1951 in the village of Naracan, Kashmaz region of the Republic of Azerbaijan. Bunlar bir-birinə çox bağlı, ikisi də tərcümənlə deməli şeir, ikisi bir-birinə çox bağlıdır. İndi mən özümü böyük şairlərə oxşatmaq üçün demirəm. Əksər bizim böyük şairlərimiz tərcümənlə də məşğul olub. Onlar bir-birini mən deyərdim ki, tamamlayır, zənginləşdirir. Ona görə də hər ikisi mühümdür. 2009-cu ildə Sara Oğuz Nəsirovanın Bakıda çap olunan Seçilmiş əsərləri kitabında Mələk ilə görüş, yanğı və evlər sahiblərinə bənzəyir hekayələrini Azərbaycan dilindən İngilis dilinə tərcümə etmişdi. Xarici ölkələrdə şeirlərin çap olunması deməli doğrudan da o çox maraqlı bir hissdir. Və deməli biz dünya ədəbiyyatından, sivilizasiyasından tanış olmağa başladıq. Azərbaycan şeirlərini xarici ölkə dillərinə tərcümə elədik və onların şeirlərini də Azərbaycan dilinə. Beləliklə bir inteqrasiya yarandı. 2016-cı ildə Amerikan şairi Dan Joy'un Kaliforniya təpələri avqustda, Kəndli qadın, Pulda bir növ poeziyadır şeirlərini İngilis dilindən Azərbaycan dilinə tərcümə etmiş və Xəzər Xəbər jurnalında çap olunmuşdu. Biz artıq dünyadakı müxtəlif ölkələrin şairləri ilə tanış olduq. Bu da həm də o deməkdir ki, biz həmin xalqların poeziyasının da, onların da ki fərqlidir. Üslubu, deyilişi, deyək ki, müxtəlif şeir növləri var. Beləliklə də insan heç şübhəsiz ki, onlardan yaxşı mənada bəhrələnir və zənginləşir. Dünya ədəbiyyatı və yaxud dediyim kimi bir növ dünya səyahətinə və yaxud da ki, okeanda bir kruzə çıxmaq kimi bir şeydir. Bəli, bu dünyaya ögey doğuldum. Yad kimi böyütdü bu həyat məni. Sənətə uzandı könlümün əli, alverə göndərdi tələbat məni. Tanınmış Çin şairi, tərcüməçisi, Beynəlxalq Nəşriyyat Evinin yaradıcısı Sophie Chen, onun şeirlərini 75 millətdən olan 631 dünya şairi arasında Çin dilində tərcümə etmiş və Sophie Chen Dünya Poeziya İllik 2022 və 2025 kitablarında nəşr etdirmişdi.
2023-cü ildə İşığın Sükutunda şeir kitabı işıq izi görmüşdü. Könlüm mənim yol üstədir kitabı isə çapa hazırlıq prosesindədir. Əliyar müəllim xatırlayır ki, Ümid adlı ilk şeiri 1974-cü ildə Dostluq qəzetində dərc olunub və bu onun yazı dünyasına açılan ilk qapı olub. Əliyar müəllimi üçün isə bu sevgi nənəsinin və müəllimlərinin səmimiyyətindən başlayıb. O deyir ki, onların dəstəyi olmasaydı, bəlkə də bugünkü Əliyar Ələsgər mən olmazdı. araşdırmışam deyilənlərə görə. Qaçaq Mahalinin dəstəsində 11-ci orduya qarşı da döyüşüb. Babamı görməmişəm, amma ki, nənəm sağ olub, Dilbər nənəm. Mən 9 yaşım olanda o da rəhmətə gedib. Amma ki, o vaxta kimi o mənimlə çox məşğul olub. Mənim elə bu şeirə, sənətə meyilli olmağım da çox ona əlaqədardır. ...2025-ci ildə Alban şairi və yazıçısı Professor Quşdim Haşdari hamı birlikdə xüsusi Valentin gününə Poetik Buket adlı kitabına onun da şeirlərini daxil etmişdi. Tərcüməçilik gözəl bir işdir. Tərcüməçilik haqqında çox gözəl bir, maraqlı bir fikir deyirlər. Deyirlər ki, tərcüməçilik bir adamdan başqa adama qan köçürmək kimidir. Əgər o qanın qrupu düz gəlməsə, həmin adam ölə bilər. Yəni ki, o çox həssas, incə bir işdir. Və orta əsrlərdə tərcüməçiliyə çox böyük qiymət verilib. O vaxtı, deməli, kağızda o vaxtı qalın olub, hələ indiki kimi nazik kağızlar olmayıb. Tərcüməçinin, deməli, o tərcüməsi qoyulub tərəzinin bir gözünə, o biri gözünə onun ağırlığında qızıl veriblər. Xarici ölkə şairləri onun haqqında müxtəlif fikirlər səsləndiriblər. 2024-cü ildə polyak şairi, yazıçısı və tərcüməçisi Antonina Vişnevska onun haqqında deyib ki, Əliyar Ələsgər bir modernist şairdir. Şeirləri tematik olaraq etiraf, saflaşma və mənəvi vəziyyəti göstərmək cəhdidir. O, dünya modernizminin daha bir böyük şairidir. Onun poeziyası uzaq görən və yenilikçidir. Və məni ən çox qane eləyən işlərdən biri də tərcümədən də başqa həmin o dünya şair yazıçılarının həddindən artıq səmimi olmağı oldu. Həqiqətən bu adamlar o qədər səmimi, o qədər doğma, yəni o qədər xoş sözlər deyirlər, falan deyirlər ki, heç adamın, nə bilim, bəlkə də heç anası, bacısı, qardaşı filan zat o sözləri deməyib. Qaldı ki, tərcümə işinin həm də ki, o tərəfi də yaxşıdır ki, ədəbiyyatların dostluğu həm də xalqların dostluğudur. Xalqlar arasında da dostluq yaratır. Və hər dəfə, məsələn, tərcümələrdə, məsələn, deyək ki, Çində çap olunan şeirim, deyək ki, Amerikada, Polşada, başqa ölkələrdə, orada məsələn həmişə Azərbaycan sözü də yazılır.
Və bu da deməli bir nətər deyim, qürur verici bir hadisədir. Her insanın içinde gizlediği bir şekil var. Hiç vaxt tamamlanmayan bir təsvir. Mən onu fırça ilə çəkmək istədim. Amma həyat əlimdən fırçanı alıb söz verdi əvəzində. Mən də seçildim. Rənglərlə danışan uşaq. Bir gün sözlərlə susmağa başladı. Mən də seçildim. Rənglərlə danışan uşaq bir gün sözlərlə susmağa başladı. Ne yazacağımı bilmirdim. Ama bir duygu vardı. İzah eləməyə dil yetməyən, susmağa da könül razı olmayan bir duygu.